Mədə qıcqırması tez-tez rast gəlinən xəstəliklərdən sayılır. Bu narahatlıqdan şikayətlənən şəxslər qidalarına diqqət etməli və qətiyyən nanə yeməməlidirlər. Bu sözləri STV Xəbərin qonağı gastroenterolog-hepatolog Türkan Alyarova deyib. Nanə yerkən reflux xəstələri diqqət etməlidirlər. Tək nane yox, bir çox başqa qidalar da vardır ki, reflux xəstəliyini tetikləyə bilər. Mədə möhtəviyyatının qida borusuna geri qayıtması xəstəliyidir, hansı ki çox yayılıb ölkəmizdə və xəstələri ən çox narahat edən şikayət doktor yanıram, mədəm yanır, göynür və qıcqırmadan əziyyət çəkirəm. Və reflux xəstəliyindən əziyyət çəkən insanlar ən əsas qidalamalarına diqqət etməlidirlər. Başlıca olaraq kofedir, tünd çaydır, şokoladdır, asidli içəcəklərdir, soğandır, sarımsaqdır, keçubdur, mayonezdir, işlənmiş ət və ət məhsullarıdır, çəkilmiş ətdən hazırlanmış qida məhsullarıdır, acı bibərdir, ədviyyatlardır, karbohidratlardır və bu kimi qidalardan xüsusilə də alkoqolun istifadəsindən mütləq şəkildə uzaqda qalmalıdırlar və nanədir, sitrus meyvələri, apelsin, mandalin, limon, feyxa, kivi kimi meyvələr də bu qidaların arasındadır. Hansı ki saydığım bütün qidalar reflux xəstəliyini tetikləyir və xəstələrin şikayətlərinin daha çox artmasına səbəb olur. Həmçinin Türkan Alyarova bildirib ki, mədənizdə hər hansısa problem müşahidə etdiyiniz zaman mütəxəssisə müraciət edin.